Salam, axşamınız xeyir olsun. Kanal 13-ün dəyərli izləyiciləri, Ağənsə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Son günlər əhalinin narahatlığına səbəb olan, sosial şəbəkələrdə və mediada geniş yer alan bir məsələni müzakirə edirik. Studiyamızın qonağı Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovdur. Xoş gördük, Eyyub müəllim. Təşəkkür edirəm. Eyyub müəllim, demək son günlər sizə də məlumdur, belə iddia olunur ki, Rafayolla şokoladları eləcə də uşaqların sevimli şokolad yağları olan Nutella Ermənistandan Azərbaycana ithal edilir. Bununla bağlı qısa bir sujeti təqdim edək, sonra studiyada söhbətimizi davam etdirək. Dostlar, zəhmət olmasa bir dənə buna fikir verin. Mən Nutella adında şokolad yağından istifadə edirəm evdə. Bunu aldım özüm üçün. Və arxasını çevirdim. Burada Nutella kakaolu fındıq yağı yazılıbdır. Və bizim adresimiz Engin LTD Səbail rayonu Üzeyir Hacıbəyli 62. Zəhmət Azərbaycan. Zəhmət olmasa buna diqqətlə fikir verin. Və mən bu nakleykanı prostata belə çevirmək, çıxartmaq istəyəndə, görün burada nə görürəm. Importer Slav Group, Yerivan Axtanaki, Respublika Armeniya. Dostlar, deməli, bunu bizə Ermənistandan gətirirlər. Çox xahiş edirəm, aldığınız məhsullarda çox diqqətli olasınız. Hər tərəfini çevirib baxıb və belə bu cür nakleykaları zəhmət olmasa çıxardıb, Bir də baxmağınızı çox xahiş edirəm. Ermənistanın məhsullarını yemeyin. Eyyub müəllim, təbii ki, əhalinin, belə deyək, istehlakçıların bu narahatlığı başa düşüləndir. Nə baş verir? Doğrudan mı Ermənistandan Azərbaycana bu məhsullar ithal edilir? Bu məsələdən əhali çox narahatdır. Elə dünənləri Azad İstehlakçılar Birliyinin 50-yə qədər istehlakçı zəngi daxil olubdur. Əhali öz narazılığını bildirir. Azad İstehlakçılar Birliyi olaraq kiçik bir araşdırma apardıq və bu qeyd olunan malları Azərbaycana ithal edən Engin şirkətinin sənədlərini əldə etdik, gömrük sənədlərini əldə etdik. Kağız üzərində, yəni gömrük sənədlərində görünür ki, ithalçı, yəni Engin şirkəti bu məhsullar birbaşa istehsalçıdan alıbdır, yəni Polşadan alıb gətirilibdir. Sadəcə olaraq istehsalçı ölkə, səhv markalama aparıbdır. Çünki Ermənistan Asiya Gömrük İttifaqının üzvüdür və malların etiketində Ermənistan region üzrə distributor kimi görünübdür. Lakin Engen də ayrıca bir distributordur. Sadəcə olaraq ilkin variant budur ki, istehsalçı ölkə, yəni Polşa düzgün markalama aparmayıbdır və əhali mal etiketinə baxanda onun Ermənistandan ithal olunmuş mal kimi görünür. Lakin bu da istisna olunmur ki, bizə gələn sənədlər tam həqiqəti əks etdirməsin. Bu da istisna olunmur. Çünki Azad İstehlakçılar Birliyinə təqdim olunan sənədlər hansı partiya malı əhatə edir, bu məlum deyil. Onu sübut etmək olmur və mən güman edirəm ki, Engin şirkəti bu səhvini düzəldər və güman edirəm ki, Ermənistandan bura mal ithal etməzlər məlum səbəblərə görə və şübhəsiz ki, gömrük orqanları da buna nəzarət edirlər. Lakin bir mənalı şəkildə Engin şirkəti hətta istehsalçıdan birbaşa alsa da belə bu cür markalanmış malları Azərbaycan bazarına gətirməməlidir. Hətta o səhvini düzəltmək üçün yapışqanlarla əlavə məlumatlar yapışdırıbdır. Bu doğru deyil. Sadəcə olaraq, istehsalçıdan birbaşa o cür malı Azərbaycana gətirməməlidir. Hətta əgər birbaşa istehsalçıdan alıbsa da belə. Çünki əhalinin təbii olaraq narazılığına səbəb olur və əhali bu malları ümumiyyətlə baykot etmək istəyirlər. Lakin biz araşdırma aparırıq ki, həqiqəti meydana çıxaraq. Müəllim, dünən mən özümdə istehlakçı olaraq, belə deyim, kiçik bir araşdırma apardım. Demək, həmin məhsulların konkret olaraq Nutella şokolad yağlarının üstündə rus dilində istehlakçı, ithalçı ölkə kimi Ermənistan yazılıb rus dilində. Və sonradan bəzi marketlərdə Engin LTD şirkəti, özünün etiketini vurub. Yəni, bu, biraz gecikmiş bir şeydir. Engin LTD şirkəti
bu bununla məsuliyyətdən azad edilirmi? Xeyr, o cür üstün necə deyirlər, örtməklə heç də o müəyyən sosial məsuliyyətindən azad olunmur. Malların təhlükəli olub-olmaması barədə heç bir məlumatı yoxdur bizdə. Şübhəsiz ki, gigiyenik sertifikatlar verilibdir bu mallara, yəni yoxlanılıbdır. Sadəcə olaraq etiketlənmədə problem var. Mən düşünürəm ki, əhali onun keyfiyyətindən, təhlükəsizlik məsələsindən çox da narahat olmamalıdır. Çünki müvafiq dövlət orqanları gömrükdən keçən istənilən malları kifayət qədər ətraflı yoxlayırlar. Sadəcə olaraq, markalanma əlbəttə düzgün deyil, əhalini qıcıqlandırır və Engin şirkəti böyük səhvə yol verir bu işdə. Müəllim, yeri gəlmişkən, sizin indi qeyd etdiyiniz kimi Engin LTD şirkəti ilə birlikdə gömrükdən bu mallar, yəni yoxlanılmır bu məhsullar üzərində, etiketində. Çünki bildiyim qədər ölkəyə nə daxil olursa, hamısı gömrük işçiləri tərəfindən yoxlanılır. Bəs belə bir yanlışlığa necə yol verilir? Bəli, təkcə gömrük işçiləri deyil, eləcə də Səhiyyə Nazirliyinin gigiyenik sertifikat verən orqanlar tərəfindən də yoxlanılır tərkibi və çox təəssüflər olsun ki, markalanma, yəni etiketləşdirmə işi görünür, nəzərdən qaçıbdır və yaxud məsuliyyətsiz deyiliblər. Bildiyim qədər Azərbaycanın Dünya Ticarət Təşkilatına qəbul olunmamasının əsas səbəblərinin biri də bu Ermənistandan mal məhsulların ixal edilməməsidir ölkəyə. Yəqin bunu siz daha... Belə məlumatlar var, ona görə Azərbaycan çox diqqətlə yanaşır Ümumi Dünya Ticarət Təşkilatına daxil olmaq məsələsində. Artıq 14 ilə qədər də hazırlıq gedir. Görünür, bəli, bunun da rolu var, istisna olunmur. Bəs belə bir vaxtda, əgər Azərbaycan bunu illərdir ki, qəbul etmir və bizim qarşımızda duran əsas maniyələrdən biri kimi sayıla bilər. Və nədən bu yanlışlığa yol verilir? Çünki bildiyim qədər bu birinci dəfə deyil. Bir il bundan əvvəl də hansı şirkət olduğu konkret bəlli olmadı. Konserv məhsulları, Ermənistandan Azərbaycana konserv məhsulları ixal edilmişdi və bu da... əhalinin narahatlığına səbəb olmuşdur. Təbii ki, anlaşılandı. Bəli, burada əsas səbəb Gürcüstanın bir bufer zona olaraq və Azərbaycanla kifayət qədər rahat gömrük sərhədləri olduğu bir şəraitdə və ermənilərin Gürcüstan bazarına rahat mal çıxarıb, azərbaycanlıların da eyni bazarda ermənilərlə alver edib və Gürcüstan vasitəsilə Azərbaycana malların gətirilməsi amili də nəzərdən qaçmamalıdır. Mən özüm vəziyyəti araşdırmaq üçün getmişəm, araşdırma aparmışam. İkinci vağzal deyiləni Gürcüstan Tiflisdə yer var. Orada xüsusən həmin yerdə hər gün ermənilərlə azərbaycanlılar görüşürlər, mal mübadiləsi edirlər, fikir mübadiləsi edirlər və s. Və Azərbaycana gətirilən kənd təsərrüfatı məhsullarının, yəni kartof, soğan, yayda əriklərin böyük bir hissəsi əlbəttə Gürcüstan vasitəsilə Ermənistandan gələn mallar idi. Lakin bunlar etiketləşməyən mallar olduğu üçün və Gürcüstanda ayrı bir, necə deyirlər, digər bir ölkə olduğu üçün bu problem var. Ona görə də Azərbaycan alıcıları, Azərbaycan böyük və yaxud kiçik biznesi məşğul olan insanları çox diqqətli olmalıdırlar. Gürcüstandan Azərbaycana mal keçən zaman çox diqqətli olmalıdırlar. Ən aşağısı kənd təsərrüfatı məhsullarının, yəni markalanmayan məhsulların tərkibində olan pestisitlərin, nitritlərin miqdarı çox sadə üsullarla müəyyən oluna bilər, bunlar araşdırılmalıdır və kifayət qədər çirlənmiş mallar olarsa, belə mallar Azərbaycan bazarına keçirilməməlidir. Bir də qeyd edirəm ki, bunlar etiketləşməmiş kənd təsərrüfatı mallarıdır. İllər öncə Azərbaycana müəyyən yollarla, yəni gizli yollarla, belə deyək ki, gömrükdən gizli gətirilən arayeni şərablar olubdur, hansı ki, Ermənistanda istehsal olunur. Dağlıq Qarabağın Ermənistanın bir yerdə xəritəsi var üzərində. Yəni, necə deyirlər, həm siyasət, həm də ticarət işi görürdülər. Bu, mənfur qonşularımız, yubiley kanyakları bəzən gəlirdi əldə və s. Lakin gömrük orqanları uğurlu işlər apardılar, artıq onların kökü kəsilibdir. Lakin nə etmə olar? Etiketləşməyən kənd təsərrüfatı məhsulları daxil olur və haqqında danışdığımız məsələdə isə Ermənistanın malının Azərbaycana daxil olması, yəni etiketləşmiş bir maldan gedirsə söhbət, mən düşünürəm ki, bu istehsalçı şirkətin səhvidir
və gərək o cür mal Azərbaycana gətirilməyidi. Eyüb müəllim, təşəkkür edirəm. Kanal 13-ün əməkdaşları əhali arasında bu sözü gedən məsələ ilə bağlı bir sorğu keçiriblər. İndi onu izləyək, sonra söhbətimizi davam etdirək. Son vaxtlar Ermənistandan Azərbaycanın bəzi şokoladı, sonra o şokolad yağları, Nutella və Rafaello şokoladları Ermənistandan gətirilir. Azərbaycanda da həmin məhsulların üzərinə Azərbaycanlı istehsal olmasıyla bağlı yarlıqlar yapışdırılır. Almışsınız ümumiyyətlə bu məhsulları? Yox. Malların Ermənistandan gətirilməsinə necə baxırsınız? Pis baxıram. Pis baxıram elə şeyə. Amma almamışsınız bunları? Almamışam, yox. Mənə rast gəlməyibdir. Əgər gəlirsəz demək, olsa alaram, yalvaram. Alarsınız. Yəni, belə bir, yəni ki, bir düşmən dövlət kimi çalışanımı almıyor. Yəni ki, onlara xeyir vermiyor. Amma belə... Məhsul alarkən ümumiyyətlə fikir verirsiniz ki, harada istehsal olunur, yox. İstehsal tarixinə? Çox var, baxmıram. Təbii ki, çox pisdir. Bilirsiniz, yəni... Ölkəyə nəsə gətirirsə, birincə o istehsalçı ölkəyə nəzarət verilməlidir. Və bir ikinci də ki, İrandakı biz düşmən bir dövlətik. Mənə bura gəlir ki, onlardan ticarət əlaqələrimiz olmalıdır. Özünüz rastlaşmışsınız bununla? Ondan almışıq sözüm bizi. Amma yəni Ermənistan olduğunu fikir verməmişəm. Bəli. Rastlaşmamışam da. Ancaq rastlaşmamışam. Ümumiyyətlə, bugünə qədər hər hansı bir məhsulu alarkən onun harada istehsal olunması ilə bağlı və yaxud da ki, istifadə müddəti ilə bağlı olan yarlığa baxarsınız mı? Bəzilərinə. Eyüb müəllim, bildiyim qədər belə bir Azərbaycanda belə bir qərar, daha doğrusu qanun qəbul edilib ki, üçüncü ölkələrdən uşaq yeməklərinin ölkəyə idxal edilməsi qadağandır. Yəni, ancaq bu istehlakçı, üzr istəyirəm, istehsalçı ölkə tərəfindən idxal edilə bilər. Amma belə bir vaxtda Nutella şokolad yağları ortaya çıxır. Bu barədə fikirlərinizi alın. Erkən yaşlı körpələrin qidalanırılması haqqında Azərbaycan Respublikasının qanununda elə bir maddə var. Körpə qidalarının üçüncü ölkədən idxalı qadağandır. Lakin Nutella şokoladlı yağları... Heç də körpə qidaları hesab olunmur. Körpə qidalarının özü ayrıca deməli, xarakteristikaları var. Yəni, formula 1, formula 2, yəni, 3 yaşına qədər olan körpə qidaları. Nutella yağları ona aid deyil. Şokolad yağları körpə qidalarına, yəni süni qida nəzərdə tutulur orada. Bəli, o qanunda 3-cü ölkədən idxal qadağ olunur. Onun da özünə məxsus mənası var nə üçün. Ona qadağa qoyurlar. Lakin təəssüf ki, bu günlərə MTA bazarında belə bir anarma halına biz rast olduq. Vaxtaşırı Azərbaycan bazarında erməni dilində markalanmış kofelərə biz rast oluruq. Hətta saxta istehsal olunmuş kofelərə rast oluruq. Ümumiyyətlə, malların markalanmasında Azərbaycanda böyük problemlər yaşanır. Dövlət dili haqqında qanunda, yeyinti məhsul haqqında Azərbaycan Respublikasının qanunda, Nazirlər Kabinetinin 94 saylı qərarında, istehlakçıların hüquqları müdafiəsi haqqında qanunlarda bir mənalı şəkildə qeyd olunur ki, Azərbaycanda ölkənin MTA bazarında olan bütün mallar və xidmətlər xarici dildə yanaşı, milli dildə markalanmalıdır. Çünki istehlakçının beynəlxalq və yerli hüquqlarından biri mal haqqında müfəssəl informasiya almaq hüququdur. Bizim monitorinqlərimiz göstərir ki, elə ərzaq mallarının elə dükanlar var ki, orada satılan ərzaq mallarının 60%-i milli dildə markalanmayıbdır. Bu çox narahatçılıq törədir. Texniki, mürəkkəb texniki cihazların təxminən 40%-i milli dildə markalanmayıbdır. Azad İstehlakçılar Birliyi hazırda məsələləri həll etməklə məşğuldur. Sadəcə olaraq bizim təşkilat ona bacarıb ki, körpə qidalarının 150 adlı körpə qidalarının etiketləri tərcümə olunubdur. Elektron və kağız variantda təmənnasız olaraq körpə qida distribütörlərinə verilibdir. Şükürlər olsun ki, körpə qidalarının biz milli dildə markalanmasına nail olmuşuq. Və çox təəssüflər olsun ki, sahibkarlar onlar üçün yaradılmış çox rahat şəraitdən su istifadə edirlər. Nəinki markalamaq işində dövlətin qanunlarını pozurlar, digər məsələlərdə, keyfiyyət məsələlərində də və s.
dövlətin qanunlarını pozurlar. Mən bura bəzi nümunələr də gətirmişəm. Üzr istəyirəm, Əyyub müəllim. Elə mən biləndə ki, verilişimizin qonağı siz olacaqsınız. Əlavə suallar da hazırladım. Yəni, istehlakçıların hüquqlarını bilməsi ilə bağlı və siz belə demək mümkünsə çox hazırlıqlı gəldiniz. Çünki bizdə belədir, məsələn, kiməsə deyəndə ki, istifadə müddətinə, ümumiyyətlə son istifadə müddətinə məhsullara baxsın alanda, haradasa biraz belə deyim, onu qeyri-ciddi qarşılayır. Amma bu, kifayət qədər ciddi bir məsələdir. Bəli. Öncə dediyim kimi, sahibkarlar onlar üçün yaradılmış rahat şəraitdən su istifadə edirlər, tam istehlakçıların hüquqlarını pozurlar. Məsəl üçün, bax, bu siqaretlər may ayından başlayıblar istehsala. Qeyri-qanuni istehsaldır. Xaricdə ekspertiza keçmişik. Bu isə bir aydır. Artıq həmin istehsalçıdır. Xarici ölkədə biz ekspertiza keçdik. Məlum oldu ki, buradakı zəhərli miqdarın, maddələrin miqdarı 67% çoxdur normadan. Və bu təhlükəli siqaretlərin istehsalı başlayıb Şəkidə. Biz hazırda iş aparırıq ki, ya bu istehsalçı müəssisə standartlara uyğunlaşdırsın istehsalın, ya da fəaliyyət dayansın. Çünki bu siqaretlər 50 qəpiyədir. Valideynlər mənə zəng vurub deyirlər ki, kiçik yaşlı uşaqlar alıb çəkirlər bunu. Sürətlə ölkədə məişət narkomaniyası başlayıb gedir. Baxmayaraq ki, 23 dekabr 2015-ci ildə Cənab Prezidentin imzası ilə qeyri-infeksion xəstəliklərin azaldılmasına dair dövlət strategiyası qəbul olunubdur və həmin strategiyada göstərilir ki, yaxın 5 ildə siqaret çəkmə ölkədə 10% azaldılmalıdır. Və həmin sənəddə göstərilir ki, insanların vaxtından əvvəl dünyasını dəyişməyin 50% səbəbi düzgün qidalanmama, düzgün həyat tərzi yaşamama, bir də siqaret çəkməkdir. Yəni, qeyri-infeksion xəstəliklərin bu 3 istiqaməti göstərilir. Təəssüf ki, qeyd etdiyim kimi, o cür strategiya olduğu halda və bax, bu belə təhlükəli duzla istehsal olunur. Bu duz artemisol mal nişanına qablaşdırılmış, yollara səpilmək və yaxud üçün dəri aşılamaq üçün olan duzdur, alınır, Abşeron rayonunda qablaşdırılır və bazara çıxarılır. Xüsusən Şəmkir zonasında, Gəncə zonasında geniş satılır. Demək olar ki, bütün dövlət orqanlarının barədə özü məlumat vermişik, lakin çox təəssüf ki, qarşısı alınmır. Və yaxud bax, bu sladki saxır, diabet taxçalarında satılır. Tədqiqat göstərir ki, bunun diabetlərin heç bir xeyri yoxdur, əksinə zərəri var. Yəni, Səyyən Aziz bizə rəsmi məhdud verir ki, bunlar diabet xəstələri üçün zərərli bir məhsuldur. Və bu azmış kimi, ümumiyyətlə, biz çox sürətli deməli, reklamlar görürük. Siqara son dərmanı, nə bilim, şəkəri aşağı salan dərmanlar, bunlar hamısı, deməli, o bağayarpağının hazırlanmış bir dərman ithal olunur Azərbaycana. Şəkər xəstəliyini azaltmaq üçün heç bir təsiri yoxdur. Yəni, bazar sürətlə zibirlənir, biz bundan narahatıq və sizin kanal vasitəsi üzmü tutub deyirəm istehsalçılara, sahibkarlara ki, dövlətin onlar üçün yaratdığı bu rahat şəraitdən su istifadə etməsinlər. Bu doğru deyil, istehsalçıları aldatmaq düzgün deyil. Eyüb müəllim, reklam demişkən bir sualı verəcəyim sizə. Demək, ölkədə demək olar ki, hər yerində, xüsusilə də paytaxtda, enerji içkilərinin çox böyük reklamı gedir. Tutaq ki, Red Bull-un reklamı. Məsələn, bildiyim qədər bir neçə il bundan əvvəl Fransada konkret olaraq Red Bull içkisi ilə bağlı böyük bir cinayət işi başlanmışdı. Yəni, bunun insanlara zərəri ilə bağlı. Bizdə isə demək olar ki, bu enerji içkilərinin çox böyük reklam kampaniyası gedir. Bir peşəkar kimi, yəni bu sahənin illərdir ki, mütəxəssisi kimi fikirlərinizi almaq maraqlı olardı. Azad İstehlakçılar Birliyi bildiyiniz kimi Beynəlxalq İstehlakçı Təşkilatının üzvüdür və Azərbaycanda onun nümayəndəsidir. Beynəlxalq İstehlakçı Təşkilatı, Consumers International, daim iş aparır ki, enerji içkilərindən insanları enerji içkilərindən və cəld yeməklərdən, fast food sistemlərindən uzaqlaşdırsın. Xüsusən, kiçik yaşlı insanlar üçün bu qətiyyən yaramazdır. Və Azad İstehlakçılar Birliyi ondan ayrı olub ki, 2 il öncə standartlaşdırma metrologik patent üzrə dövlət xidməti tərəfindən məktəb bufetləri üçün standartlar hazırlanıbdır. Həmin standartlarda məktəb bufetlərində enerji içkilərinin satışı qadağandır. Biz buna nail olmuşuq və çox təəssüflər olsun ki, enerji içkilər kiçik yaşlı uşaqlar tərəfindən də alınır. Valideynlər bu işlə diqqətli olmalıdırlar. Sadəcə valideynlər diqqət eləməlidirlər ki, məktəb bufetlərində belə içkilər satılmasın və
hörmətli prezidentimiz dəfələrlə ictimai nəzarətin vacibliyini dilə gətiribdir. Ona görə valideynlər ictimai nəzarət aparsınlar, məktəb bufetlərində o cür içkilərin satışını qarşı alınsın və uşaqlarına, kiçik yaşlı uşaqlara bu içkilərdən kənar saxlasınlar. Təşəkkür edirəm. Eyyub müəllim, biz sahibkarlardan danışdıq, yəni sahibkar məsuliyyətsizliyi barədə. Yadımdadır ki, bir neçə il öncə onlara qarşı bu cərimələr artırılmışdı. Amma görünür ki, bu da kifayət eləmir. Nə etmək lazımdır? Bu cür həyatda, cəmiyyətdə belə problemlər olanda onun kökünü qanunlarda axtarmaq lazımdır. Çünki cəmiyyəti insanlar yox, qanunlar idarə edir. Çox təəssüflər olsun ki, ölkədə qidanın təhlükəsizliyinə dair qanun yoxdur. Çox təəssüflər olsun ki, istehlakçıların hüquqların müdafiəsi haqqında qanun 95-ci ildə qəbul olunsa da, 6 dəfə dəyişik olubdur, qanun zəiflədilib istehlakçının zərərinə doğru yönəlibdir. Çox təəssüflər olsun ki, ölkədə təhlükəli qidanın qarşısını alan cəld reaksiya verən heç bir mexanizm yoxdur. Təhlükəli malların geri çağırılma mexanizmi yoxdur. Ona görə birinci qanunvericilikdə ciddi dəyişiklər aparılmalıdır. Və təsadüfi deyir ki, Böyük Hipokrat deyirdiniz ki, biz nə yeriksə o yox. Yəni, əgər istehlakçı yuxularının qida sektoruna biz fikir versək, bax, dediyim ki, məsələlər mütləq həll olunmalıdır və sahibkarlar da öz məsuliyyətini duymalıdır və istehlakçı yuxularını pozan işlərlə məşğul olmalı deyirlər və bu işlərə məsul olan dövlət orqanları çox ciddi yanaşmalıdır bu işlərə və ölkədə müstəqil ekspertiza hüquqi sənəd kimi tanınmalıdır. Ekspertiza edən orqan müstəqil olmalıdır. Bax, bu günləri həqiqət belədir. Əgər bilsək ki, bir yerdə təhlükəli bir qida satılır, məsəl üçün, tutaq ki, mən bildim ki, bu göbələk təhlükəlidir və bu saat satılır. Heç bir dövlət orqanının icazəsi yoxdur, gedib onu qarşısını alsın. Çox uzun bir prosedur lazımdır onun üçün. Və bu da artıq bir saatdən sonra təhlükəli qədər istehlakçının stolun üstündədir. Bu kimi məsələlər həll olunmalıdır. Təəssüf ki, insanlarımız son vaxtlar daha çox ucuz məhsulları almağa can atırlar. Bu da haradasa anlaşılandır. Yəni, işsizlik, insanların gəlirinin azalması. Bunu İndi mən o siqaretləri gördüm 50 qəpiyə. Təbii ki, məktəb yaşlı uşaqlar da gedəcək, alacaq imkanı olmayanlar da. İstehlakçılara nə deyə bilərsiniz? Ümumiyyətlə, istehlakçılara sözünüz nədir? İstehlakçılara deyərəm ki, çox az olmama gedib özünüz üçün qida almayın. Başqa bir adam getsin. Mal alanda diqqətlə baxın, xüsusən qida məhsullarında onun etiketini oxuyun. Gördünüz ki, malın, yəni qida məhsulun üzərində onun buraxılma tarixi son yararlılıq müddəti yoxdursa, belə qidanı almaqdan imtina edin. Görsəniz ki, onun üzərində, etiketində istehsalçı şirkətin adı, telefonu yoxdursa, belə qidanı almaqdan imtina edin. Əgər bir dükana girsə, görürsək, orada yazılıbsa, alınan mallar geri qaytarılmır, bu sizin hüquqlarınızda zidd olan bir şüardır. Yəni, özü deyir ki, mən etibarlı adam deyiləm, mən etibarlı biznesmen deyiləm, siz zəhərlənsəniz cavabdehlik daşımayacağım, elə yerdən üst tutunub geçsinlər. Bir sözlə istehlakçılar çox diqqətli olsunlar və bilsinlər ki, istehlakçıların hüquqları müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunu mövcuddur. İstehlakçılar bir çox sayda malı və xidməti 14 gün müddətində dəyişmək və qaytarmaq hüquqları vardır. Bu şərtdən ki, kassa çıx olsun və məlum görkəmi dəyişməsin. İstehlakçılar öz hüquqları haqqında qanunları biraz öyrənsinlər və qanunların işləməsinə kömək etsinlər. Müəllim, dəvətimizi qəbul edib gəldiyinizə, ətraflı söhbət, məlumat verdiyinizə görə çox təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Xatırladım ki, studiyamızın qonağı Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov idi. Günün sonunda bu qədər. Görüşərik. Allah əmanət olun.